Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Çıxarışla ev istəyənlər, çıxarışla torpaq istəyənlər, maraqlananlar. Bax, Məşdağa Bilgah yolunda, 2 sot yarımın içində bax belə bir otaq və sanceli də var. Bu qiymətə kupça ilə nə torpaq, nə ev tapmaq bilirsiniz ki, biraz çətindir. Giriş hissəsində təqdim edirəm sizlərə. Qiymət 35 min manat. Bu civarda vallahi nə belə deyək də çıxarışla torpaq biraz tapmaq çətindir, biraz da ev tapmaq. Yəni bu qiymətə göstərək sizlərə. Həyətini də təqdim edək inşallah. Kvadrat bir formadadır. Və yeri də yaxşıdır və qeyd etdiyimiz kimi Məşdağa Bilgah yol adlanan ərazidədir. Qiymət də 35 min manat. Torpağın çıxarışı var. Qeyd etdiyimiz kimi. Evet. Şəxsi mülkiyyət. Yaşayış məntəqələri. Evi göstərək sizə. Orada sağ hissəsində sanuzel nəzərdə tutulub. Bura giriş hissəsini təqdim etmişdik sizə. Və bir otaq. Otağı da təqdim edək sizə. Otaq demək olar ki, hazır vəziyyətdədir. Gələcəyini kim istəsə artıra da bilər. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağa Bilgah yolunda 2 sot yarım torpaq sahəsinin üzərində sənəd çıxarış, bir otaq, bir sanuzel. Qiymət 35 min manatdır. Reallıq olası cüzi endirim olunacaq. Səhifəmizi izləyən üçün Məşdağa Əmlak MMC əməkdaşlar və rəhbərliyini sizlərə dərin təşəkkürümüzü bildiririk.